İctimai nəqliyyatdan, xüsusilə də avtobuslardan istifadə edənlərin sayı kifayət qədər çoxdur. Lakin bu nəqliyyat vasitəsindən istifadə edən zaman bizi düşündürən mənzil başına sağ-salamat çata bilməyimizdir. Çünki son günlər əksər avtobusların yolda qaldığının şahidi oluruq. Ya xarab olur, ya yanğın baş verir, bəzən də sürücü ehtiyatsızlığından müəyyən problemlər yaranır. Dayanacaqlarda avtobus gözləyənlərin əksəriyyəti demək olar ki, hər gün belə hallarına rastlaşdıqlarını deyirlər. Bəzən də dəqiqələrlə marşrut gözlədiklərini, gedəcəkləri ünvana gecikdiklərini söyləyirlər. Köhnədir, yollarda tez-tez qırılıb qalır, əziyyət çəkirik, işə gecikirik. Arada onlar bir dəfə xoddan yatır, xoddamır belə elə şeylər. O da qırılıb çıxıb düşüb qalıb yolda, olub belə şeylər olub. 15 dəqiqə, 20 dəqiqə, yarım saat dayanırıq yollarda. Çox çətinlik çəkirik hal-hazırda köhnə avtobuslarına. Arxanı açıblar, hamısı gah motordan deyir yağ bıraxır, gah nə bilim üstü çıxır, gah nə bilim nə eləyir. Çox-çox narahatdırlar. Hal-hazırda marşrutlar çox pis vəziyyətdədir. Çirkli olur içi, adam oturmaq istəmir. Natəmizlikdir də belə deyək. Yəni bax görsən xarab olur, birdən sərnişinləri düşürürlər yoldan. Belə şeylərlə yəni rastlaşırıq. Nasaz avtobuslar həm də təhlükə mənbəyidir. Çünki belə nəqliyyat vasitələri yollarda qəza vəziyyəti yaradır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirildi ki, məsələdən xəbərdardılar. Problemin həlli məqsədi ilə yeni marşrut layihəsi hazırlanır. Layihənin icrası ilə xüsusilə Bakı ətrafı qəsəbələrdə yaşayan insanların ictimai nəqliyyata əl çatanlığı rahatlaşacaq və yeni avtobuslar istismara veriləcək. Azərbaycanda mobilliyin transformasiyası proqramı çərçivəsində yeni marşrut şəbəkəsinin tətbiqinə başlanılacaq. Yeni marşrut şəbəkəsi əlbəttə ki, xidmət səviyyəsinin yüksəlməsini təmin edəcək. Hədəfdə Bakı avtobus şəbəkəsi üzrə 250-dən çox avtobusun yenidən dövriyyəyə qaytarılması və bu marşrutun optimallaşdırılması sayəsində əlçatanlığın 90%-dən çox artırılması gözlənilir. Ümumiyyətlə, AYNA tərəfindən bütün avtobuslar təhlil olunub, avtobus parkları təhlil olunub, daşıyıcılarla görüşlərdə avtobus parkın yeniləməsinə bağlı konkret tapşırıqlar qoyulur. Marşrutlar mərhələli şəkildə müsabiqəyə təqdim olunacaq. Balanslarında SAS və yeni avtobuslar olan daşıyıcılar müsabiqədə iştirak edəcək və qalib gələrək xəttin istismarını həyata keçirəcəklər. Ələkbər Salih, Emin Tağıyev, Teleser.